Salam uşaqlar, bugünkü dərsimiz olacaq çevrə. Birinci baxaq, çevrə nədir? Çevrə mərkəzi nöqtədən, məsələn bir O nöqtəsi götürək, eyni uzaqlıqda yerləşən nöqtələrin əmələ gətirdiyi fiqurdur. Eyni məsafədə yerləşən nöqtələrin əmələ gətirdiyi fiqura nə deyirik? Çevrə deyirik. Çevrənin uşaqlar mütləq mərkəzi bir nöqtəsi olmalıdır və çevrədə, çevrəyə aid biz radius, nə demək olduğunu bilməliyik, diametr, bir də vətər. Gəlin biz birinci baxaq görək, radius nədir? Bir çevrə çəkirik uşaqlar, mütləq deyirəm yenə mərkəzi olmalıdır. O mərkəzli bir çevrə çəkdik. Radius çevrənin mərkəzi ilə İstənilən bir nöqtəsini birləşdirən düz xəttdir. Məsələn, yazıram O, A, radius. Və ya başqa bir tərəfə qoyum. O, B, radiusu. Və ya O, C, radiusu. Və biz yadımızda saxlamalıyıq uşaqlar. Çevrənin bütün radiusları bir-birinə bərabər. Məsələn, O, A radiusu 5 cm olsa, deməli, bütün radiuslar neçə cm-dir? 5 cm. Keçin uşaqlar diametrə. Diametr çevrənin mərkəzindən keçmək şərti ilə istənilən iki nöqtəsini birləşdirən xəttdir. Mütləq mərkəzdən keçməlidir. Məsələn, A, B diametri və ya C, D diametri. Və yadımızda saxlayırıq uşaqlar. Fikir verin, AB diametridir, düzdür. AB nədir? Diametr. Bu AB diametrin içində fikir versin uşaqlar. Bir OB, bir də OA radiusu var, düzdür. Deməli, OB radiusu ilə OA radiusu birləşib nəyi verir mənə? Diametr. Deməli, bir diametr neçə radiusa bərabərdir? 2 radiusa bərabər. Məsələn, mənə verir ki, çevrənin diametri, məsələn, bu O mərkəzli çevrədir, bu da CD diametri. CD diametrinin uzunluğu 18 cm-dir. Onda uşaqlar, mənə deyir radius nə qədərdir? OD radiusu nə qədər olacaq? 9. Çünki bir diametr 2 radiusa bərabərdir. Burada olacaq 9. Deməli, diametr veriləndə radiusu tapanda uşaqlar diametri İki yerə bölüb radiusu tapıram. Vətər nədir uşaqlar? Vətər çevrənin mərkəzindən keçməmək şərti ilə istənilən iki nöqtəsini birləşdirən düz xəttdir. Məsələn, nə deyərim nə? AB vətər və ya şərt odur ki, uşaqlar vətəri çəkəndə mərkəzə toxunmasın. Və bir şey yadımızda saxlayırıq ki, uşaqlar, bu bir qaydadır. Diametr çevrənin ən böyük vətəridir. Gəlin indi Namazov səhifə 160-da, 5-ci sinif Namazov kitabında bəzi tapşırıqlarla tanış olaq. Baxaq birinci tapşırıq. Hansı çevrənin radiusu, diametri və vətər çəkilmişdir? Birinci nədir uşaqlar? Diametr. Çünki mərkəzdən keçməklə iki nöqtəni birləşdirib. Oxusam buna deyəcəm AB diametri, MN vətəri, PQ radiusu. Çevrənin diametrinə paralel olan iki vətərini çəkin. Şəkli çəkək birinci uşaqlar dəftərimizə. Bu bizim çevrəmiz. Və bu çevriyə, o mərkəz çevrədir, A, B diametrini çəkib. Düzdür. Mənə deyir ki, uşaqlar, çevrənin diametrinə paralel olan iki vətər çəkin. Paralel xətlər nədir uşaqlar? Kəsişməyən, düzdür. Mən buraya yazaram C, D vətər. Bir dərsində belə çəkirəm uşaqlar. L, K vətəri. Baxın, diametrə paralel olan iki dənə vətər çəkdik. Bu ikinci misal. Üçə baxaq. Çevrənin üç radiusunu çəkin və adlandırın. Çevrə çəkirəm. O mərkəz. Üç radius deyirsək. Bir, iki və üç radiusunu çəkdim. Düzdür. Adlandırıram. Adlandırsam olacaq O, N radiusu. O, M radiusu və O, N radiusu uşaqlar. Sonra deyir ki, iki diametrini çəkin və adlandırın. Bir dənə də çevrə çəkək. O mərkəz. Diametr deyir uşaqlar, çəkirəm. A, B diametri. Bir dənə də diametr çəkək. C,
diametri istədiyiniz kimi uşaqlar hərflərdən qoyub adlandıra bilərsiniz. Sonra uşaqlar 4-cü tapşırığa baxaq. Deyir, çevrənin bir-birinə perpendikulyar olar iki vətərini seç. Birinci çevrəmizi seçir uşaqlar. Uşaqlar, perpendikulyar nədir? Perpendikulyar xətlər 90 dərəcəli bucaq altında kəsişən düz xətlərdir. Mən çevrənin bir dənə belə vətərini seçirəm, düzdür. Məsələn, AB vətərini. Mənə buna deyilir perpendikulyar. Mütləq 90 dərəcə əmələ gətirən bir vətər yendirməliyəm bura. Məsələn, CD vətəri. Baxın uşaqlar, bura neçə dərəcə olmalıdır? 90 dərəcə. Başqa cür də çəkə bilərəm. Çevrəmizi çəkək. Məsələn, belə çəkdim AB. Tutaq ki, AB vətərini düzdür. Mən buna mütləq perpendikulyar bir CD vətəri çəkməliyəm. Aha, CD. Bu bucaq neçə dərəcə olmalıdır uşaqlar? 90 dərəcə olmalıdır. Sonra 5-i keçək. Çevrənin diametrini çəkin. Bu diametrə perpendikulyar olan 3 vətər çəkin. Çəkək. Birinci çevrəmizi çəkək. Aha, o mərkəzdə çevrəmiz. Çevrəmizə bir AB diametri çəkin. Nə deyir uşaqlar? Bir-bir oxuya-oxuya yazırıq AB. Bu diametrə perpendikulyar olan vətər çəkin. Çəkirəm uşaqlar, baxın. Birini çəkdim. 90 dərəcə əmələ gətirdi perpendikulyar. CD vətəri. Bir dənəsində çəkərəm. LK vətəri. Baxın, 90 dərəcə verməli. Birində belə çəkərəm. MN vətəri. Baxın, 90 dərəcə. Mütləq perpendikulyar sözü işlənirsə uşaqlar, diametrlə vətər 90 dərəcə əmələ gətirməlidir. Yəni, ən çox deyirəm uşaqlar, plus işarəsi gətirməlidir. Bax, burada nə olmalıdır? 90 dərəcə, mütləq. Sonra uşaqlar, 6-cı tapşırığa baxaq. Nə deyir 6-cı tapşırıqda? Çevrənin 3 vətərini elə çəkin ki, onlar düz bucaqlı 3 bucaq əmələ gətirsin. Çəkək çevrəmizi uşaqlar. Aha, o mərkəzi çevrə. Düz bucaqlı 3 bucaq əmələ gətirməli uşaqlar. Düzdür. İndi mən bura elə bir vətər çəkməliyəm ki, aha, bu 1-ci vətərim, bu 2-ci vətərim sadəcə mərkəzdən keçməsin uşaqlar. Bu da 3-cü vətərim. Aha. B, AB vətəri, BC vətəri və AC vətəri. Fikir verin uşaqlar, 3 dənə vətər çəkdim. Bunlar kəsişmədi və düz bucaqlı 3 bucaq əmələ gətirdim. Deyir, çevrənin 3 vətərini elə çək, çünki onlar bərabər yanlı 3 bucaq əmələ gətirsin. Çəkək uşaqlar. Yenə çevrə çəkək. O mərkəzli çevrə. Bərabər yanlış bucaq olması üçün, baxın uşaqlar, bir daha deyirəm. Aydı bərabər yanlış bucaq çəkəcəyik. Sadəcə bir şərt odur ki, mərkəzə toxunmamalıdır. A, L, A, L vətəri, A, K vətəri və L, K vətəri. A, L, K bərabər yanlış bucağı əmələ gəlir. Sonra deyir, çevrənin 4 vətərini elə çəkin ki, kvadrat əmələ gəlsin. Çevrənin 4 vətərini elə çəkin ki, düz bucaqlı əmələ gəlsin. Bunların da bir dənəsi üzərində işləyir. Hamısı eynidir uşaqlar, qayda. Mərkəzdən keçməmək şərti ilə çəkməliyəm. Baxın, 4 dənə vətər çəkirəm. Oldu düz bucaqla, düzdür uşaqlar. A, B vətəri, C, D vətəri və A, C vətəri və B, D vətərini çəksəm olur uşaqlar düz bucaqla. Eyni ilə kvadratda çəkmək olar. Sonra uşaqlar, gəlin 10-cu şəkilə baxaq. 10-cu şəkil üzərində işləyək. Sonuncu tapşırığımız. Birinci şəkili çəkək dəftərimizə ki, üzərində rahat işləyə bilək. Aha. Şəkilimizi çəkdi uşaqlar. O, mərkəzi bir çevrəmiz var. Deyir ki, şəkildəki üç bucaqları hərflərlə işarələr. Gəlin çəkilən bütün vətərləri seçək. A, B, C, D çəkdik. O üç bucaqların hər bir tərəfinin çevrənin radiusu, vətəri və ya diametri olduğunu yazın. Gəlin baxaq uşaqlar. Burada biz hansı üç bucağı görürük? A, O, B üç bucağı. Düzdür, üç bucaq. A, O, B. Bu üç bucağın baxaq bir-bir tərəflərinə. A, B. Bu üç bucağın A, B tərəfi nədir? Vətər. A, O tərəfi radius. B, O tərəfi. Bu da nədir uşaqlar? Radius.
Deyir bunlar bir-bir yat. Sonra başka bir üç bucaq görürüm uşaqlar. B, D, C üç bucağı. Üç bucaq. B, D, C. Baxıram uşaqlar. B, D. Bu üç bucağımızın neydi? Diametri B, D. Diametr. Sonra B, C və C, D. Bunlar neyimizdir uşaqlar? Bətər. Sonra uşaqlar, baxaq hansı üç bucağı görürük? A, D, O. Yazıram. A, üç bucaq. A, D, O. Baxaq uşaqlar, A, D bizim nəyimizdir? Vətər. Çünki mərkəzdən keçmir. Sonra A, O tərəfi və O, D. Bunlar nədir uşaqlar? Radiuslardır. Radius. Sonra uşaqlar, başqa hansı üç bucağı görürük? A, D, B. Üç bucağı. Baxın uşaqlar, bu üç bucağı. A, D, B. Üç bucağı. Üç bucağı. A, D, B. Baxaq uşaqlar. A ilə D bizim nəyimizdir? Yenə. Vətər. A, D. Və uşaqlar, A, B. Hər ikisi, baxaq şəkildə. A, D və A, B. Hər ikisi nədir? Vətər. Amma B, D. Nədir uşaqlar? Diametr. Diametr. Baxaq, deyirdi, vətəri və ya diametri olduğu yazın. Deməli, bu şəkildə uşaqlar 1, 2, 3, 4 dənə üç bucaq bərbər. Hər bir üç bucağın da tərəflərinin vətər yoxsa radius ya da diametri olduğunu qeyd elədik.